İsrail İran nüvə obyektlərinə hücumun simulyasiya təlimləri keçməsi haqda Amerika Birləşmiş Ştatları Müdafiə Nazirliyi ictimaiyyətə bilgi sızdırıb. Bildirilib ki, fevralın 1-də Beynəlxalq Atom Enerjisi Agentliyi İrandakı obyektlərdən birində zənginləşdirilmiş uran səviyyəsinin nüvə silahının istehsalı həddinə yaxın olması barədə izlər aşkar edib. Bununla da İranın İsrail tərəfindən müəyyənləşdirilən qırmızı xətti keçməyə çox yaxın olduğu bildirilib. Ehtimal edilib ki, hərbi toqquşma İsrailin İranın nüvə obyektlərinə hücumu ilə başlaya bilər. Əgər bu baş verərsə, mütləq şəkildə Azərbaycana da təsir edəcək. Bu iki ölkə arasında uzun illərdir bir münaqişə mövcuddur və tərəflər bir-birindən rəsmi şəkildə olmasa da proksi müharibə aparırlar və bir-birini zəiflətməyə çalışırlar. Mövcud şərtlər daxilində İranın nüvə silahı əldə etməsi və bir nüvə ölkəsinə çevrilməsi İsrail üçün ciddi şəkildə bir narahatlıq yaradır və İsrailin özünün varlığı baxımından da kifayət qədər təhdidlər yaradır. Çünki İran bu silahı məsuliyyətsiz şəkildə belə deyək, terror təşkilatlarına da ötürə bilər və bu istiqamətdə İsrailə qarşı ciddi hücumların olma ehtimalları da mümkündür. Bütün bu ssenariləri və ehtimalları nəzərə alan İsrail tərəfi əlbəttə ki, İranın nüvə silahını əldə etməsi və uranın zənginləşdirilməsi məsələsini qarşısına almaq istəyir. Son keçirilən bu simulyasiyalardan da görünür ki, İsrail daha ciddi addımlar atmaq niyyətindədir və elə bu ciddi addımlar kontekstində biz İranın nüvə obyektlərinin vurulması və uranın zənginləşdirdiyi və bu real bir ehtimaldır. Nəzərə almaq lazımdır ki, bir müddət öncə də İsrail bənzər addımlar atmış və İranın bir çox strateji obyektlərini, həm ölkə daxil, həm ölkə xarici strateji obyektlərini vurmuş və sıradan çıxarmışdır. Politoloqların fikrincə Azərbaycan bu məsələdə neytral mövqe sərgiləyəcək. Amma hansısa formada Azərbaycanı bu proseslərin içinə çəkmək istəyən qüvvələr var. Bunu nə dərəcədə bacara bilib bilməyəcəklərini isə zaman göstərəcək. Elçin Əsəd, Qafqaz TV üçün.